Şərq bölgəsində fəaliyyət göstərən yanacaq doldurma məntəqələrinə 10 gündən artıqdır ki, yanacaq verilmir. Sahibkarlar bildirirlər ki, əvvəllər yanacağı 6 nömrəli Gəncə neft baza sahəsindən alırlar. Lakin bir neçə gündür həmin sahədən sahibkarlara yanacaq verilmir. Bu səbəbdən də sahibkarlar məcbur olub yanacağı Bakı şəhərindən almalı olurlar. Bu isə onlara müəyyən çətinliklər yaradır. 10 gündən artıqdır ki, Gəncə şəhərindən yanacaq alamırıq. Yəni bununla bağlı neçə dəfə müraciət elədik. Yəni yanacaq yoxdur fakt. Bakı şəhərindən alırıq. Bakı şəhərindən də günlərlə maşınlarımız gedir, qalır orada. Növbələr yaranır. 3 gün, 4 gün ərzində bir maşın yanacaq alırıq. Bu da bizdə böyük problem yaradır. Günlərlə elə olub yanacaq doldurma məntəqəsi dayanır. Yəni Bakıdan gələn maşınlarda əlavə xərc 700-800 manata başa gəlir. Bu da bizə böyük problemlər yaradır. Bakı şəhərindən gətirdik yanacağı, Gəncə neft bazasından gətirirdik. Günlərlə bizim yanacaq maşınlarımız yollarda qalır, gecə çıxır, səhərə yaxın çatır, klientlərimiz narazı gedir, çox çətinlik çəkirik, klientlərimiz qaçır. Xahiş edirik Gəncə neft bazasına yanacaq göndərsinlər, Gəncə neft bazasında da gələndə profqa olur, çox xahiş edirik. Hazırda 6 nömrəli Gəncə neft baza sahəsindəyik. Neft baza sahəsindən şifahi olaraq bildirildi ki, problem onlarla bağlı deyil. Məsələ ilə bağlı Sokar Petroleum Qapalı Səhmdar Cəmiyyəti ilə əlaqə saxladıq. Sorğumuza cavab olaraq bildirilib ki, bölgələrdə Sokar Petroleum Qapalı Səhmdar Cəmiyyətinə məxsus neft bazası sahələrinə yanacaq daşınması dəmir yollar vasitəsilə həyata keçirilir. Qeyd edək ki, yanacaqla bağlı Sokar Petroleum tərəfindən hər hansı çatışmazlıq yoxdur. Bütün neft bazası sahələrini və yanacaq doldurma stansiyalarını tam təmin edəcək miqdarda yanacaq ehtiyatı var. Hazırda daşınma ilə bağlı problem yarandığından bölgələrə yanacaq təchizatında müvəqqəti fasilə yaranıb. Problem aradan qalxdıqda bütün bölgələrimizdə fəaliyyət göstərən neft bazası sahələri yanacaqla təmin ediləcək. Xatırladaq ki, hazırda sahibkarlar Bakı şəhərində yerləşən 1 və 22 saylı neft bazası sahələrindən yanacaq əldə edə bilərlər, deyə açıqlamada bildirilib. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən isə bildirildi ki, daşınmalarla bağlı hər hansı bir sifariş daxil olmayıb. Sifariş daxil olduğu təqdirdə problemsiz şəkildə icra ediləcək. Fuad Nazimoğlu, Eşad Cəfər, Ləman Salihova, APTV.